Aziz izleyiciler, bugünkü mövzumuz şövalye cisme qan sızma və yaxud hemoftalm barəsində danışmaq istəyirdim. Ona görə ki, bugünkü gün üçün bu aktual bir temadır. Ona görə ki, vaxtında şövalye cisme qan sızmanın səbəbini aydınlaşdırmadıqda bu görmənin geri dönməz itməsinə gətirib çıxarda bilər. Şövalye cisme qan sızmanın əsasən 3 səbəbi var. Bu, şəkərli diabetin fəsadları zamanı, yəni göz dibində neovaskulyar damarlara əmələ gəlir və damarlardan qan sızma baş verir. Torluq şanı damarlarının tıxaclığından sonra əmələ gələn neovaskulyar damarlardan olan qan sızmalar və torluq şanın yırtığı əmələ gəldiyi zaman bu yırtıq damarın proyeksiyasına düşdükdə əmələ gələn qan sızmalardır. Və ümumi bu götürsək ki, hər birində qan sızma baş verir. Bu ancaq səbəbindən asılı olaraq gözə nə vaxt müdaxilə eləmək lazımdır? Bu suallara cavab vermək lazımdır. Əgər şəkərli diabetin fəsadı zamanı qan sızma baş verirsə və yaxud damar tıxaclığı zamanı tıxaclıqdan sonra qan sızma baş verirsə, biz bir müddət gözləyə bilərik. Yəni bu xəstələr evdə otursalar belə bir müddətdən sonra olur ki, qan sızma sovrulur orqanizm tərəfindən və müəyyən qədər görmə artır. Ancaq torluq şanı yırtığı zaman əmələ gələn qan sızmalarda isə torluq şanın yırtığından qopma baş verər, yəni torluq şanın qopması baş verə bilər və əgər biz vaxtında müraciət etməzsək, yəni 2 həftədən, 1 aydan və yaxud ay yarımdan sonra müraciət etdikdə artıq torluq şanın tam şəkildə qopması şəklini biz görə bilərik. Və bugünkü gün mən Möhsün müəllimi dəvət elədim. İstədim ki, o da öz hisslərindən bölüşsün. Ona görə ki, o həyatında bu real hissləri yaşayıb. Möhsün müəllim bizə müraciət edəndə bu təxmin iyul ayları idi bu ilin. Sol gözündə görmə yox idi. Artıq orada torluq şa qopmuşdu və Möhsün müəllim bizə sağ gözündə görməsinin zəifləməsinə müraciət elədi. Mən istəyərdim ki, Möhsün müəllim bu barədə öz fikirlərini sizlərlə bölüşsün. Mən Möhsün Digaranoğlu bir neçə il bundan qabaq göz görməməyimdən şikayətləndim və bu gözümü, sol gözümü əməliyyat elədilər, əməliyyat uğursuz alındı, heç bir şey görmədim və bir müddət keçdi, ikinci sağ gözümdə həmin problemlər yaşandı və bir müddət keçdi, həmin qayda ilə mən dünya işığında, dünyaya baxa bilmədim, gözümün nuru itdi və məni evdən gətirdilər müəyyən xəstəxanalara. Həkimlərə müraciət elədim əməliyyatı. Bu həkimlər əməliyyatı öz üzərinə götürə bilmədilər ki, biz bu əməliyyatı eləyə bilmərik, görə bilmərsən, naümid geri qayıtdım. Və müxtəsər bir günləri bir həkim ünvanını verdilər, gəldim həkimin yanına. Ancaq bu gəzdiyim zamanda mən özümüz, belə deyək ki, öz ayağımla gəzmirdim. Kiminsə köməkliyi ilə, əl arabası ilə gəzirdim, gəzdirirdilər məni. Həkim yönəltdi məni Ruslan həkimin yanına və Ruslan həkim gözümün müayinələrini apardı və sonunda mənim əməliyyatımı öz boynuna çəkdi, öz üzərinə çəkdi və əməliyyat uğurlu keçdi və mən bugünkü gündə bir neçə aydır ki, əməliyyat olunmayacağam, özüm idarə bilirəm, hər şey gözəl normaldır. Mən bu işığı ki gözümə verir, dünyanı görürəm, heç kəsdən asılacağım yoxdur deyənə, həkim Ruslana öz minnətdarlığımı bildirirəm. Ona işlərində müvəffəqiyyətlər və ali səviyyələr arzu edirəm. Həkim çox sağ olun, əl üzvlər olsun. Məhsun müəllim, xoş sözlərə görə təşəkkür edirəm. Allah sizin şəfanızı versin. Və bu videonu çəkməkdə, izləyicilərə çatdırmaqda məqsədim odur ki, əgər göz önündə qaraoça bulanmalar əmələ gəlirsə və bu bulanmalar qismən və yaxud keskin görməni zəiflədirsə, mütləq vitrinoloqun,
göz həkiminin müayinəsinə gəlmək lazımdır. Əgər vaxtında bu qansızmaların səbəbi aşkar olunmazsa, bu görmənin geri qayıdılmaz itməsinə gətirib çıxarda bilər.